Ərini sifarişlə öldürməkdə ittiham olunan Əzizə Seydova və qətlin iştirakçıları kimi təqsirləndirilən Mehdi Məmmədov, Bəxtiyar Fərzəliyev, Elnur Əliyev məhkəmə qarşısına çıxarılıb. APA-nın əldə etdiyi məlumata görə Sabunçu rayon məhkəməsində keçirilən iclasda müstəntiq təqsirləndirilən şəxslərin hər biri barəsində həbs qəti imkan tədbiri seçilməsinin zəruri olduğunu bildirib. Məhkəmə təqdimatı əsaslı hesab edilir. Qərara əsasən təqsirləndirilən şəxslər barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, hadisə martın 16-da Sabunçu rayonunda baş verib. Həmin gün 00:05 radələrində 1993-cü il təvəllüdlü Əli Seydlinin yaşadığı fərdi yaşayış evinin qarşısında öldürülməsi ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində cinayət əməlinin zərər çəkmişin arvadı 2000-ci il təvəllüdlü Əzizə Seydovanın təşkilatçılığı ilə 1981-ci il təvəllüdlü Mehdi Məmmədov, 1988-ci il təvəllüdlü Elnur Əliyev və 1995-ci il təvəllüdlü Bəxtiyar Fərzəliyev tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Onlar barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb.